Astırada baş verən qəzada moped sürücüsü dünyasını dəyişib. Ölümcül nəticələndən yol nəqliyyət hadisəsi axşam saatlarında rayonun Dəqədi kəndi ərazisində qeydə alınıb. Sarxəm Məlikovun idarə etdiyi Ford Transit markalı avtomobil Astıra rayonunun Sələkərən kənd sakini Ruslan Əliyevin idarə etdiyi mopedlə toquşub. 9-cu nəticəsində mopedin sürücüsü Ruslan Əliyev dünyasını dəyişib. Məhd daxili və xarici müayinə olunmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birlikinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Fakla bağlı Astara rayon polis idarəsinin istintaq bölməsində araşdırma aparılır. İlkin Rızayev, Rəşən Almazovlu, Sübhan Şərif, Apa TV Astara